Son günlər şimal-qərb bölgəsinə yağan intensiv yağışlar Şəkinin Qudula kəndində ciddi fəsadlar yaradıb. Kəndin ətrafından keçən Əyriçay və Kiş çaylarının sel suları ilə yanaşı lil qatı gətirməsi nəticəsində təsərrüfatları su basıb. Kəndin iki giriş hissəsində də yollar yararsız vəziyyətə düşüb, hərəkət məhdudlaşıb. Yerlaq Çakralı yoluna çıxışımıza 150 metr. Ancaq Qaradağlı qoxmuq yoluna çıxışa belə 400 metr kimi su Kiş çayından gələn suyun altında qalıb, giriş yarış bağlanıb. Böyük maşınlar nəqliyyatda girib-gəlişib olsa da çətinliklə, balaca maşınlar ümumiyyətlə gedə bilmir. İlkin hesablamalara görə kənddə 25 hektara yaxın fərdi təsərrüfat, eləcə də 30 hektar pay torpaqları su altında qalıb. Hər yağış yağanda, bu ildə yağınlıq oldu, hər yağış yağanda sel gəldikcə su yuxarıya doğru qalxır. Artıq da evə çatmağa az qalxdı. Dünənlə bugünün arasında, dünən yağış yağandan, indi bugündür, indi ki mən danışan vaxtı arasında bir 15 metr su qalxıdı yuxarıya. Hazırda evləri Əyriçaya yaxın olan sakinlərin təhlükəsiz ərazilərə köçürülməsi həyata keçirilir. Sonra Fövqəladə Hallar Nazirliyinin xüsusi texnikası vasitəsilə yolda hərəkətin təmin olunması istiqamətində işlər aparılacaq.